Amerika Birleşmiş Ştatlarında son sutka ərzində koronavirusa 1 milyondan çox yeni yoluxma faktı qeyd alınıb. Bu, pandemiya dövründə ölkədə qeyd alınan ən yüksək göstərici olub. Bundan əvvəlki antirekord dekabrın 31-də qeyd alınıb, bir gündə 590 min nəfər. Amerika Birleşmiş Ştatlarında bugünə dək 56 milyondan çox yoluxma qeyd alınıb, 820 mindən çox insan koronavirusun qurbanı olub. Bu göstəricilərə görə Birleşmiş Ştatlar dünya ölkələri arasında koronavirusa yoluxanların sayı cədvəlində ilk yerdə qərarlaşıb.